Fransanın Tiyə şəhərində keçirilən 34-cü beynəlxalq Grand Prix-də uğurla çıxış edən Azərbaycanın bədii gimnastları vətənə qayıdıblar. Zöhrə Ağamirova, Güllü Ağalarzadə, Ləman Əlimuradova, Kamilla Əliyeva, Zeynəb Hümmətova, Yelizaveta Luzan və Darya Sarokinadan ibarət qrup hərəkətləri üzrə milli komandamızın üzvləri Heydər Əliyev Beynəlxalq Hava Limanında coşqu ilə qarşılanıblar. Çox şadam ki, ölkəmizə 4 medal qazana bildim. Bunlardan biri də qızıl medal oldu. Bu mənim Grand Prix yarışlarımda ilk medallarım idi. Çox sevinirəm və buna görə məşqçilərimə təşəkkür edirəm. Bundan sonra Bakıda keçiriləcək Dünya Kubokuna hazırlaşıram. Ümid edirəm ki, yaxşı nəticə göstərəcəm. Bu bizim yeni sezonda ilk yarışımız idi. Şadıq ki, vətənə bir gümüş və bir bürünç medalla geri qayıtdıq. Amma bizim yani bu bizim maksimal nəticəmiz deyil. Kompasiyalarımızın üzərində işləməyə devam edəcək. Qarşıda bizi Bakıda keçirilən Avropa çempionatı, Dünya Kubokları və Dünya çempionatı gözləyir. Çalışacağız ki, bu yarışlardan daha yüksek neticelerle geri qayıdaq. Elbette ki, sezon ilk yarışıydı, daha heyecanlıydık. Ama yani ilk yarışa göre, bence neticeler gani edirdi. Xatırdakı Zöhrə Ağamirova Grand Prix'de bir qızıl ve üç gümüş medala sahip çıxıb. Böyüklerden ibaret grup hareketleri üzere millimizin diğer üzvleri ise 3 lent ve 2 topla gümüş, 5 halqı ile hareketlerin icrasında bürünç mükafatı yerlənibler.